Salam hörmətli izləyicilər. Təkrar rinoplastika, rinoplastikanın fəsadları və onların aradan qaldırılması ilə əlaqədar söhbətimizi davam etdiririk. Deyək ki, siz getdiniz, əməliyyat oldunuz və əməliyyatdan sonra burnunuzdan razı deyilsiniz. Əməliyyatın problemli olduğunu ya da fəsadlı olduğunu fikirləşirsiniz. Bu barədə öncəliklə siz əməliyyat edin, həkiminizlə bir danışın. Əgər onun bilik və bacarığı var olan problemi aradan qaldırmağa kömək edirsə, o özü öz fəsadını düzəltsin və qaydaya salsın. Yox, əgər həkiminizin bu barədə yetərli vərdiş və bacarığı yoxdursa, bizə müraciət edə bilərsiniz. Buyurun, gəlin, biz sizin var olan problemlərinizi konsultasiya edək, lazım gəldiyi zaman onu əməliyyat edək. Rinoplastikanın fəsadlarında ən çox rast gələn şeylər nəfəs alma problemləridir ki, birinci yerdə dayanır, bu xüsusən də çox şəkilli, formalı, kiçik burunlar düzəltməyə meyil olarkən bu barədə çox lazımsız uğraşlar olduğu zaman nəfəs alma problemləri qarşınıza çıxa bilər. Bu məsələ ilə əlaqədar da yenə müayinə olunmalıdır, pasientin burnunun içində endoskopla baxılmalıdır və orada var olan problemlər, sıxıntılar adətən cərrahi yolla əməliyyatdan bir neçə ay sonra təkrar əməliyyatla ortadan qaldırılır. Ehtiyac olduğu zaman sizin burnunuza biz qulağınızdan ya da qabırğanızdan qığırdaq alaraq, qığırdaq köçürdə və qığırdaq vasitəsilə rekonstruksiya edə bilərik. Bu, qorxulu bir əməliyyat deyildir, tamamilə təhlükəsizdir. Yəni, bədənin başqa nahiyələrindən qığırdaq götürülməsi, bu, heç bir şəkildə sizin qulağınızın formasını ya da eşitmənizi pozmayacaq, orada görüntü, estetik bir problem yaratmayacaq ya da qabırğadan qığırdaq götürmək heç bir şəkildə sizin orqanlarınıza, orqan funksiyalarınıza mənfi təsir etməz, sizin görüntünüzü pozmaz, tamamilə estetik, problemsiz bir əməliyyatdır. Qabırğadan ya da qulaqdan aldığımız qığırdaqla biz sizin burnunuzda var olan problemlərinizi rekonstruksiya edib sizə normal nəfəs alma və normal görüntü verə bilərik.